Ha, ən çox sağ pul verilib, heç kimə verilməyib. Nə bilim, ağzına gələn, gözünə görsən danışdı. Dedim, xeyr, mənim pulumun qalan hissəsini verməsən, mən şəxsən deyirəm, ölkə prezidenti İlham Əliyevdən vitse prezident Mehriban xanımla alacaq. Kanalımıza müraciət edən Qarabağ müharibəsi iştirakçısı Füzuli Hüseynov bildirir ki, evi qəzalı vəziyyətdədir. Bununla bağlı Gəncə şəhər icra hakimiyyətinə müraciət edən vətəndaş icra nümayəndələrinin gəlib evə baxaraq yaşayış üçün əlverişli olmadığını, ona yeni ev tikintisi üçün 11.500 manat vəsait ayrıldığını bildiriblər. Lakin Gəncə şəhər icra hakimiyyəti ona bu məbləği tam olaraq ödəmədiyindən həmin vəsaitlə tikdiyi ev yarımçıq qalıb. Qarabağ müharibə iştirakçısıyam, özüm ikinci qrup əlləm. Və iki evladım var, hal-hazırda olaraq, ikisi də oğlan uşağıdır. Mənim şikayətim Gəncə şəhərinin icra başçısı Niyazi Bayramovdandır. Niyə? Mənim evimə bütün ətrafını yolladı, mavinlərini, birinci mavin, ikinci mavin, hamısı, bütün çastav. Nizami rayonun icra başçısı Nizami Hacıyev, hamısı. Gəldilər, baxış keçirdilər bu qəzalı evimə, dedilər, burada insan yaşamaz. Və mənə pul ayrıldı və 11.500. 11.500 pul ayrıldı, hal-hazırda olaraq nə polu var, nə patologu. Bax, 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 sənə. Bax, görürsünüz, bax, bax. Təzə tikilən evdir, 3.000-li bir veriblər, bu 3.000-li bank vasitəsindən veriblər, 4.000-li. Və paketin içində Rafiq Şafiyev gətdi, paketin içində Gəncə şəhərinin icra başçısının kabinetində 7.000-li verdilər, yerdə qaldı 4.500-ü. Zərər çəkmiş əlavə edir ki, noyabrın 26-sında icra başçısı Niyazi Bayramovun qəbulunda olub. Bildirir ki, ona ayrılan vəsaitin 7.000 manatını ödəyiblər. Yerdə qalan 4.500 manatı da tələb etdikdə isə ən çox sənə pul verilib. Artıq büdcədə pul yoxdur deyə qeyd ediblər. İkinci günü, ayın 26-sı günü getdim, Gəncə şəhərinin icra başçısı qəbul elədi kabinetində. Üçümüzü də iki dənə Qarabağ əhli var idi. Qarabağ əhli, biri Zaruydu, biri İhram idi. Və birinci məni qəbul etdi. Məni qəbul edən üçün məni təhqir etdi. Biri təhqir etdi. Mən də dedim, cənab başçı, bu artıq lazım deyil də, təhqirə keçməyib. Ha, ən çox sağ pul verilib, heç kimə verilməyib. Nə bilim, ağzına gələn, gözünə görsən danışdı. Dedim, xeyr, mənim pulumun qalan hissəsini verməsən, mən şəxsən deyirəm, ölkə prezidenti İlham Əliyevdən vitse prezident Mehriban xanımla alacaq. Dedi, büdcədə pul yoxdur. Deməm də qartım dedim, başa düşmədi. Büdcəni biz dağıtmışıq, xeyr. Gəncə sakini kanalımız vasitəsilə İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. O, yerdə qalan məbləğin ona ödənməsini, beləcə yarımçıq qalan evin tikintisini bitirməsini istəyir. Mən də üzümü ölkə prezidenti İlham Əliyevə və Mehriban xanıma tutub deyirəm, bütün məmurları qoyan da sizsiniz, çıxardan da sizsiniz, İlham Əliyev bunu dəfələn edir. Nə tərif çıxardısınız, qoysunuz, ölkəni talan elətdirirsiniz, yerdə qalan 4.500-ü mən sizdən istəyirəm. Mənim patologu yoxdur, polu yoxdur, sizlə oğlu uşağı yetişdirirəm, gələcək əskər. Verin, mən bu qəzalı evdən təzə evimə köçürüm.